tutamadım, tutamadım. Və tamaşaçılar, Füzuli sahnindən bugünkü verilişə başlamazdan öncə çox çətindir danışmaq bu haqda, mənim üçün xüsusilə də çətindir. Çünki sənət aləmində olan hər kəs çox yaxşı bilir ki, Aygün bəylərlə olan bu uzun illər ərzində hazırladığımız verilişlər, bu bir deyil, iki deyil, amma yenə azdır. Mən ötən gündən bəri tamaşaçılar bir görürlər, paylaşırıq. Əvvəla Azərbaycan musiqisinə çox-çox böyük bir musiqisində özü ilə bərabər böyük sənət dünyasını özü ilə bərabər aparan bir sənətkar köçdü. O dünya elə bir dünya idi ki, biz həmin xoşbəxt tamaşaçılarıq ki, o dünyaya onunla bərabər səyahət edə bilmişik bu avazla, bu səslə. Danışmaq çox çətindir, həddindən artıq. Mən istəmirəm ürəyim az qalır, sinəmdən uçar. Həm də maramışam ömrüm boyunca. Qoy bir də üzünə baxım doyum. İstəyirəm, deməli, Nanəli verilişində dəyərli sənətkar, Allah rəhmət eləsin, Musa Yaquba ait bir veriliş hazırlamışdı. Aygün bəylər ilk dəfə Nanəli verilişində dəyərli sənətkar Alim Qasımovla bərabər Xatirədir nəğməsi, o ilk dəfə Nanəli də oxudu, ifa elədi. Və o Xatirədir mahnısını hər dəfə gələndə tamaşaçılar istəyirdilər. Və mən istədim ki, bugün o həmin o Xatirədən bir parça izləyək və sanki bu görüntülərdə bir vida var idi. İzləyək. Bəlkə bu təsadüf. Niyə çıxdım yola biz? Dəli olub bu dəniz. Bir andadır sevgimiz. Hər qanım xatirə. Niyə çıxdım yola biz? Dəli olub bu dəniz. Bir gülür bağların, o yaşıl yarpaqların solanı xatirədir. Niyə çıxdın yola biz? Dəli olub bu dəniz. Bir adadır sevgimi, hər yanı xatirə. Sevgimiz her yanı xatirə.
tamaşaçılar tələbələr idi qonağımız. Hər zaman bilirsiniz ki, mən tələbələr dəvət edərdim tamaşaçı kimi. Ayaq üstə alqışladılar sənətkarı. Agün bəylərin öz dilindən bir həyat hekayəsi dinləyəkmi? Baxaq. Tanrı onun balaca boyuna böyük istedad biçdi. Sənət meydanına atıldığı gündən fərqlənib, özünə məxsusluğu ilə seçilən, bənzərsiz səsi ilə milyonları valeh edən və sonsuz alqış qazanan əməkdar artist Aygün Bəylər. Asan olmadı onun həyat yolu. Ailədə çox uşaq olmuşuq. Mən, 4 bacım və bir kiçik qardaşım. Uşaqların hamısını özüm böyütmüşəm. Özüm yadımdadır, amma ki, əmim qızı bizdən böyük idi. O deyir ki, sən çox sakit idin. Sonra da ki, ölürdün muzika üçün. Axırda bir dənə qarmon getirdilər, verdilər sənə. Bibim haradansa tapıb qarmon, balaca qarmon. 3-4 yaşında otururdun, deyir, balaca baxça stullarından da var idi səndə. Otururdun o üstündə, qarmon elə qəşəyə çalırdın, oxuyurdun özün üçün. Aygün uşaqlıqdan zərif çinlərində yaşından böyük yük daşıdı. Böyük kimi olmuşam da uşaqlıqdan. Musiqi ruhunun qidasıydı onun. Ürəyi sənət sevdasıyla döyünürdü. Qarşıda isə onu çətin yol gözləyirdi. Bu sənətin için desənsə, mütləq Allah insanın qarşısına o boyda böyük çətin yol qoyur ki, yəni uşaqlıqdan bunu da göstərir ki, bu çətin yola 5 dənə uşağın böyüdəndən sonra sən icazı verə bilərəm sənə ki, o təmiz sənəti sevəsən və onu sevdiyin kimi təqdim eləyəsən və onu yaşadasan. Belə qərara gəldilər ki, qoysunlar nağara sinifinə, ya kişi məktəbinə, belə deyək də. Və çox çətin idi, əlbəttə ki, o ağırlığında nağaranın birinci sinif şagirdi, nağaranın yox bir. Əgər nağara çalırdımsa, qız toylarımız var da, bizim Bakı kənddə 100 manat qazanırdım, Rusum rubl vaxtında. Hələ anam özü 160-180 manat maaş alırdı. Mən amma gündə qazanırdım 100 manat. Və oxuyanda gördüm ki, yox, 1000 manat qazanırım. Elə yaxşıdır, oxumaq yaxşıdır. Həm də ki, əllərim mazol olur, mənim üçün ağır olur, çətin olur. Səhər məktəbə gedir, qız toylat da. Padeşqam dəstəyim var idi ki, atam şey, daha bu boyda camadın cədbə qalırdı belə ki, o mənim uşağımdır, mən heç nə eləyə bilmirəm. Bunlar muzikayı canlı verir. Çox böyük bir şeydir. Suraxan kəndindən gəlib çıxmışam Amerikaya. Bu nə deməkdir? Bu böyük məsuliyyətdir. Hörmət tamaşaçılar, nötən gün biz ATV telekanalında Nanəli verilişindən Aygün Bəylərlə hazırladığım verilişi təkrar göstərdik, dəfələrlə baxırdıq, izləyirdik. Mən hər zaman sənətkarla görüşümdə Allah Taalanın bəxş elədiyi, bu dünyaya bəxş elədiyi böyük bir möcüzə kimi baxırdım ona. Hər kəs bunu çox gözəl bilir. Çünki istedadlı insanlar, onlar yəni, seçilmişlərdir. Və Aygün Bəylər, məhz o verilişdən olan bir xatirəsi var. İzləyək. Mənim gözümün önündə ən gözəl bir xanım kimi, ən gözəl bir insan kimi, ən gözəl insanın duyğularını dilə gətirən Allahın yaratdığı gözəl bir varlıq kimi canlanırsınız. Çox sağ olun. Mənim kimi milyonlarla tamaşaçılar var. Mənim kimi sizi sevən saysız-hesabsız pərəstişkarlarınız var. Minnətdaram sizə, Nanə xanım ki, belli elədiniz bizi üçün. Mənim üçün də maraqlı oldu. Borcumuzu. Və mən sizi hamıdan çox sevirəm. Təşəkkür edirəm sizə. O qədər gözəlsiniz, qəlbimiz o qədər gözəldir ki, onun sayəsində neçə illərdir ki, bu veriliş belə yerində durub, hələ ged-gedə də sevilir. Mən sizə borcluyam, bilirəm. Siz də haqqımızı, sevgimizi halal edin. Allah sizin hamımıza can sağlığı versin. Canımız sağlam olsun.
əzizlərim, dostlarım, sevimlilərim, ömrümüz uzun olsun. Mən dəyər dəfə verilişdən sonra Aygün bəylə ilə görüşümdə mütləq olaraq telefonda onun bir ifasını çəkərdim. Çoxdur elə görüntülər, həddindən artıq çoxdur. Və istəyirəm indi bir neçə elə görüntümüz var, həmin o görüntüləri izləyək. Səhər verişində ümumiyyətlə tamaşaçılara sizə dərin təşəkkürümü bildirirəm. Ötən gündən bəri bütün o verişlər, görüntülər hamısını tamaşaçılar hamısını göndərirdilər. Çox-çox təşəkkür edirəm sizə. Çox təşəkkür edirəm sizə. Çox sağ olun, var olasınız. Və yazdığınız o gözəl sözlərə görə də mən düşünürəm ki, Aygün bəylər kimi sənətkarı yenə də az çəkmişik, yenə də az göstərmişik, daha çox etmək lazım idi. Amma mən bütün bizim yaradıcı qeyyət də bilir, sənət aləmi də bunu çox gözəl bilir ki, Aygün bəylərin hər dəfə verilişə gəldiyində hər kəs çox yaxşı bilir ki, necə təkidlə o bilir də hara gəlir, hansı ünvana gəlir, onu necə orada nəğmələrini dinləyəcək, tamaşaçılarının sevgisi. Aygün bəylər hər zaman, hər vaxt elə bir sənətkar idi ki, oxuduğu nəğməsini heç kim heç bir zaman təkrarlaya bilməz, parodiyada deyə bilməz, heç kim. Və mən istərdim ki, bizim səhər verişindən də bir fraqment var. Biz Aygün bəylər dedi ki, mən ancaq royal istəyirəm ki, məni müşayiət etsin və o müşayiətlə istəyirəm olsun. Nəğmələr hamısı izləyək o görüntüləri də. Niyə yanır bu ocaq? Niyə yanır bu ocaq? Yanıb
külü qalacaq. Bilmirəm nə olacaq. Mən bilmirəm nə olacaq. Olanı xatirədir. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. İkinci il radioda çalışdığım dövrdə muğam saatı verilişi var idi. İlk dəfə Aygün bəylərlə orada rastlaşmışdım. Və bu ayrılıq nədən oldu mahnısını canlı ifa eləmişdi. İfasından sonra ona sual verdim. Dedim, necə belə oxuya bilirsiniz? Necə bu necə bir ifa tərzidir? Siz bilirsiniz necə ifa eləyirsiniz? Onda mənə qucaqladı. Dedi, sən nə qədər gözəl ürəyim var. Yəni, aramızdakı bu olan münasibət çox-çox böyük layihələr hazırlayacaqdım. Amma mən şəxsən öz payıma bunu söylüyürəm. Şəxsən özüm Aygün bəylərlə bağlı çox böyük layihələr hazırlayacaqdım. Amma həyat Allah Taalanın qisməti qədəri. Buradan ailə üzvlərinə dərin baş sağlığımı bildirirəm. Bütün Aygün bəylər sevərlərə baş sağlığı diləyirəm, səbir diləyirəm. Çox böyük bir itkidir. Sözlə ifadə edə bilməyəcək. Hamımız eyni duyğuları paylaşırıq. Duyğumu bilmirəm necə ifadə edim. Yaşadığımı indi hal-hazırda necə ifadə edim. Hamımız bilirəm ki, eyni hissləri paylaşırıq bütün tamaşaçılarla. Və inşallah bu həftənin cümə axşamı günü böyük sənətkar Aygün bəylərin bir həyat hekayəsi burada bizim verilişdə olacaq, 7 tamam verilişində olacaq. Cümə axşamı günündə inşallah izləyərsiniz.
Hörmətli tamaşaçılar, biz davam edirik və mən bugünkü verilişimizin qonaqlarını təqdim eləmək istəyirəm. Ali Former, xoş gəldiniz Ali. Sərit Yusif, Sərit Azərbaycana xoş gəlmişsən. Hər zaman sən gələndə verilişlərimizə qonaq olursan. Xoş gəldin Səlinə. İsraildən gəlir Sərit, bilirsiniz artıq. Hər dəfə də Azərbaycana gəldiyində. Bəli. Necəsən? Haçan gəlmişsən? Belə də. Orada təbii ki, bilirik vəziyyət necədir. Müharibə və indi sənətkar da öldü deyə ona da biraz pis oldu. Dünyasını dəyişdi. Hə, dünyası dəyişib. Allah rəhmət eləsin. İnşallah ruhu şad olsun. Çox pis oldum. Ona da, buna da, vəbşi, bu vəziyyətə. Aydındır. Hörmətli tamaşaçılar, növbəti qonağımız isə Nurlan Ordubatlıdır. Nurlan, xoş gəldiniz. Axşamınız xeyirli olsun, xoş gördük. Hər kəsi salamlayırıq. Azərbaycan xalqın, Azərbaycan ordusun, bizi izləyənləri, bizi dinləyənləri. Allah qorusun bizim xalqımızı. Amin. Hər zaman başımız uca olsun. Allah dünyadan közən şəhidlərə rəhmət eləsin. Sənətkarlarımıza rəhmət eləsin, qalanlara ömürlər versin Allah. Çox sağ olun. Ali, sizin bir nəğməniz var, bir həzin mahnınız var. Bəli, həzin adı nədir mahnının? Xoş gəlibsən həyatıma. Xoş gəlibsən həyatıma. Ali, o mahnı ilə başlayaq. Buyurun. Başlayaq. Təşəkkür edirik. Çox gözəl nağmə idi. Nə gözəl mahnı idi. Hörmətli
kontakt onun haqqında danışım sizə. Nalı bir kimi qış davam edir hələ də. Çünki kontakt onda həddindən artıq gözəl endirimlər var. Yanvarın 14-nədir. Kontakta gedin və Yanvarın 14-nədək kontakta gelin və nağd alışda 50% edək endirimlərdən faydalana bilərsiniz. Sisəli alışda isə ilkin ödənişsiz olmalı. Smartphone və Venmo notebookları 12% smart saatlar və qulaqlıqları 18% televizorlar, məişə texnikası, ev tekstili, qab-qacaq 18% mebillərə isə 24% və komissiyasız təkliflər var. Ətraflı Uluz 60-60 və ya kontakt.a saytından məlumatları əldə edə bilərsiniz. Abşeron Ticaret Mərkəzi oğul evləndirən, qız köçürən, ev təmir etdirən, ev tikdirən və ev əşyalarını təzələmək istəyənlər evinə ilk dəfə əşya alana qədər hər kəsin üzünü güldürəcək məkana dəvət olunursunuz. Abşeron Ticaret Mərkəzi evin üçün hər şey ünvanlıq vatan dairəsinin yanıdır, Xocəsən yolu 57 ünvanıdır. Beta keyfiyyət həm də büdcəyə qənaət etməlidir. Digər çay qutuları betadan uzun olsa da beta çayı daha ağır gəlir. Ağır çəki boydan qat-qat sərfəlidir çay alanda. Mütləq çəkiyə baxın, beta çayı qutuya yox, çəkiyə baxmamızı tövsiyə edir. Kardiyolog, aritmolog Günay Rəhimov Azərbaycanda ürək damar sistemi xəstəlikləri üzrə dünyada ön sıralardadır. Qəflət ölümlərinin ən böyük səbəbi isə aritmiyalardır. Ümumiyyətlə Günay xanım dəfələrlə qonağımız da olub. Aritmiyalarla bağlı geniş məlumatlar danışmışıq burada. Aritmiyaların müayinəsi müasir standartlarla müalicəsi üçün isə aritmologiya bölümünə müraciət etsəz baş verə biləcək ağırlaşmalar, fəsalatlardan yaxa qutara bilərsiniz. Və iki professor fəaliyyət göstərir. Atakin Umaz və kardiyolog həmin o mərkəzdə Günay Rəhimov ilə bərabər bölüm tərəfindən həm aritmiyalardan bir dəfə Əli azad olmaq üçün, yəni ablasiya üsulundan istifadə olunur. Bir də ürək yığma gücünü artıran və qəflət ölümlərin qarşısını alması üçün cihaz implantlar həyata keçirir. Əlaqə nömrəsi 055-911-0028, Gəncədə isə 055-911-0828 nömrəsidir. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı sonsuzluqdan əziyyət çəkən uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacı müraciət eləsinlər. Sən ana olacaqsan bu reproduktiv sağlamlıq mərkəzinin şuarıdır. Əziz Gəncəlilər ayın 21-də Öndər bəy Gəncədə deməli xəstələri qəbul edəcək. Bilirəm ki, din artıq qonşu şəhərlərdə, rayonlarda yenə də Gəncəyə xəstələrin axını olur və biləsiniz məlumatınız olsun 051-970-4050 nömrəsi isə əlaqə nömrəsidir, müraciət edin. Biz davam edirik. Sarit, verilişimizdə müxtəlif belə deyək, sujetlərini də gedib təqdim etmişik, maraqlı həyatınla bağlı paylaşımlar da etmişik. İndi sadəcə olaraq, neçə ildir başlamışsan ümumiyyətlə ifa etməyə, sən Azərbaycandan verilişlərə ki çıxırsan, neçə ildir bu? 3 il, 4 il varmı? Mən bilirəm. Yox, daha çox, 6 il var. Biz sən ama neçə il, 3 il bundan öncə görüşmüşük? Uca 5-ci dəfəmdir. Nane Yox, bacım. Biz səni 3 il bundan öncə mi ilk dəfə görüşdük? Yox, 5 il əvvəl. İllər uçur, doğrudan 5 il keçdi. Dəli. Sən, ola bilər, çünki bir duet ortağını biz onunla bərabər çox verişlər asır və indi... Bəli, indi ola bilər. Çünki yadıma düşür Nanəli verişlərinə nə qədər qonağımız olmuşdu. Sən, Ali bəy, siz necə sizin istədiyiniz yerdəsiniz mi? Yəni, alınır mı? Başqa şəhərə gələsən, başqa ölkədəsən, məşhurlaşmaq istəyəsən? Bütün bunlar biraz belə deyilir, çətindir, təbii ki, çətindir. Əlbəttə, sənətin əvvəlindən sonuna qədər bir çətin bir yoldur, çətin bir istiqamətdir. Amma bir qonaq müğənni kimi ölkələrə gedirik. Və deyəm ki, məsələn, istərdim başqa ölkədə olam, yox, Azərbaycan gözəldir və bir xalqımız da gözəl xalqdır və hər şey qaydasındadır, şükür Allah. Və istədiyiniz yəni nəticəni əldə edə bilirsiniz, hə? Axı, hansı baxımdan baxasınız? Məsələn, Sarit, sən bilirəm ki, külü miqlarda pul xərcləmişsən bu işə. Yəni, biz bilirik nə qədər. Təxminən mən bilirəm də, yəni. Bütün mahnılarını ayrı-ayrı aranjman eləmişsən, nə qədər maddi tərəfdən siz deyiləcək, bir yaxşı gözəl nəğməni əsəyə gətirmək üçün nə qədər işlər görmək lazımdır. Və yəni, bugün dəvət alınanda bilirəm ki, siz çox dəvət alınırsınız. Amma sərtsən, burada Azərbaycanda, İzraildə bilirəm ki, toylara, tədbirlərə qatılırsan, afişalarda şəklivi də gördüm bir neçə dəfə bayramlarda. Buradan bizim gözəl sənətçilərlə bərabər də eyni səhnəni çox paylaşmışsan. Amma orada, məsəl üçün, tədbirlərdə dəvət alırsan mı? Sən məhz oxuduğun nəğmələrə görə Əlbəttə ki, alırsan. Mən ancaq... Təkcə öz mahnılarımı oxuyuram gidəndə. Toylarda onlar da düzdür. Gərək başqa müğənnilərin mahnıları da oxuyaq. Amma konsertlərdə ancaq öz mahnılarımı oxuyuram.
Bilirlər ki, Sarit bunların bunlar Saritin mahnılarıdır. Gələndə də onları gözləyirlər ki, onları mən oxuyam. Aha, aydındır. Bizim verilişdə biz indi birazdan sizdən bir mahnı eşidəcəyik ki, mən istərdim ki, Nurlan bəy, biz ilk dəfə də verilişdə mən sizi belə deyək də dəvət eləmişik. Mən Allah sizi qorusun. Verilişin rəhbərin çox sağ olsunlar. Bizim kimi gənclərə, istedadlara dəyər verirlər. Çağırırlar, dəvət edirlər. Allah qorusun sizləri. Yaşa Azərbaycan mahnısına görə böyük populyarlıq qazanmısınız? Yaşa Azərbaycan mahnısını, bəli, biz müharibə vaxtı, bizim müharibə başlayanda ilk üçüncü günü Qarabağda mahnısı oxumuşuq və 8 dənə vətənpərvər mahnımız var. Aha. İcazı versəydiniz əgər, Qarabağdan Yaşa Azərbaycan, Şuşa Azərbaycan, Aha. Can Azərbaycan, Turan, Can Azərbaycan üçün, Zəfərindir Azərbaycan və Yaşasın Azərbaycan. Hal-hazırda sizin verilişdə ilk dəfə oxuyacağım. Aha. Mən Qarabağda ilk dəfə konsert vermişim əsgərlərimizə. Müharibə bitəndən bir neçə gün sonra bütün briqadalarda, ensayla hərbi hissələrdə və 2 ildir ki, mən xalqımızın xidmətindəyim, şəhid anaları salamlayıram, qazilərimizi salamlayıram, onlar... Mənə balacalar da çox istəyir, xalqımız çox istəyir, məktəblərdə mahnılarımızı oxuyurlar. Bizim Güney Azərbaycanda 40 milyon Azərbaycanlı, demək olar ki, hamısı əzbər bilir Yaşa Azərbaycanı. Və bütün ölkələrdə, yəqin ki, xəbərdarsız bunlardan, bütün ölkələrdə Yaşa Azərbaycan deyir, hər kəs 3 ildir. Biz də sənətimizə davam edirik, xidmət edirik, dəvət olunan yerlərdə, layiq bildiyimiz yerlərdə dəvət alırıq, iştirak edirik. Bacardığımız qədər də xalqa xidmət edirik. Allah qorusun bizim xalqımızı, Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Biz onların sayəsində varıq. Allah Cənab Ali Baş Komandanı bu xalqa çox görməsin. Hörmətli tamaşaçılar, birazdan sizin nəğmənizi eşidəcəyik. Sərt, buyurun.
Allah korusun sizleri. Çok sağ olun. Sizin Yaşa Azərbaycan nəğməsinin bu davamı idi, hə? Bəli. Yaşa Azərbaycan mahnımızdan sonra yaşasın Azərbaycan demişik. Yaşasın Azərbaycan, yaşasın. Bəli. Allah korusun. Bayaq da qeyd elədiyim kimi 8 vətənpərvər mahnımız var bizim. Aha. Hansı ki hər bir bölgələrdə, hər bir tədbirlərdə biz Allah səsləndiririk, iştirak edirik, sevə-sevə. Allah qorusun xalqımızı. Başınız hər olsun, zəfər Azərbaycanlımız. Bəli. Və sorğu keçirdiblər əməkdaşlarımız. Sizin o nəğmə ilə bağlı ki, əhali arasında sorğuya baxaq biz. Bəli, buyurun. İzləyək. Salam, hər vaxtınız xeyir. Sizə bir mahnı qulaq astıracaq biz. Bəli, müqavirə vaxtı. Şimdi ifa edən. Adım bilmirəm amma Nurlan Ordubadlı. Ha, Nurlan Ordubadlı. Sizə bir mahnı qulaq astıracaq. Çox güman ki, eşitmisiniz bunu. Eşitmisiniz? Müəllifi kimdir bu mahnının? Bilmirəm. Əlbəttə. Mahnını kim ifa edir? Mı ilə başlayır da yadındadır. Nurlan Ordubadlı. Nurlan Ordubadlı. Amma mahnını 100% eşitmisiniz. 100% eşitmişəm. Trendlərdə olub da çünki. Qulaqmısan mahnını? Sən də qulaqmısan. Telefon zəncinə qoymusan mahnını da oradan. Yaxşı, bu mahnının müəllifi kimdir? Nurlan. Nurlan Ordubadlı. Buradan Nurlana nə demək istəyirsən? Efirdən sənə baxacaq. Buradan ona salam söyləmək istəyirəm. Müəllifini bilirsiniz? Kimdir? Yox, Nurlan Ordubadlı. Görsən nə qədər? Nurlan Ordubadlı. Amma mahnıya qulaq asmışsınız da, düzdür? Eşitmişəm bu adını. Eşitmişəm. Eşitmişsiniz. Müəllifini bilirsiniz kimdir? Xeyr. Qulaq asmışsınız yəqin müharibə dövründə. Tanıyırsınız kimdir müəllifi? Xeyr. Xeyr, adını bilmirəm. Sadəcə mahnını bilirəm. Müəllifi kimdir? Bilmirəm. Bilmirəm, xeyr. Qulaqsınız mı? Bəli. Tanıyırsınız kimdir müəllif? Nurlan Ordubadlı. Yaman saldı taş başa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Başlar arasında sorğunu... Nana xanım, bəli. Sizə qurban. Mən inanırsınız, arzularımdan da biri bu olub ki, bu ölkədə belə bir ağlımdan getib ki, belə bir şey olardı. Bizim bu vətəndaşlara sual verərdilər. Bizim Yaşa Azərbaycan mahnısı 60 milyondur. Mən Yaşa Azərbaycan haqqında burada bir ay dayanmadan danışaram. Onun tarixi var. Həqiqətən tarixi var o mahnının. Mən çox tanımırlar. Yaşa Azərbaycan deyəndə tanıyırlar. Çünki mən 2 ildir köçmüşəm Bakıya, 18 ildir qürbət evdəyəm. Köçən Moskvada yaşayırdım. Və bir neçə regionlarda olmuş, o vaxt orada toylara gedirdim. Orada dünyaya gəlmişsiniz? Bəli. Orada neçə yaşından köçmüşsünüz Rusiyaya? Mən 18 yaşımdan orada olmuşam, 18 il qalmışam. 18 ildə orada yaşayırdınız? Bəli, bəli. Rusiyana... Və təzəlikcə köçmüşsünüz bura? Təzə bir il yarımdır köçmüşəm Bakıya. İl yarımdır köçmüşsünüz. Orada nə iş görürdünüz? Bəli, Rusiyada. Orada nə iş görürdünüz? Orada biznesim, işim, gücüm. Pulu yığdınız? Pulu yığdınız deyəndə ki, mən orada... yəni, bu işi davam eləmək üçün maddi tərəfdən də vəsait lazımdır. Nana xanım. Siz təbii ki, indi bir məsələyə toxunum, imkan verin. Bugün sizi belə işə dəvət edəndə vətənpərvərlik ruhunda nəğmə ifa etmək, ümumiyyətlə, bu insanın mənəviyyatı ilə və xarakteri ilə bağlı olan məsələdir də. Yəni, və yaxdan başlayandan söhbətə ancaq və ya ancaq torpaqlarımızdan, şəhidlərimizdən, qazilərimizdən danışırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün Qarabağ torpağında gəzdiyimiz, ayaq atdığımız hər bir o bir addımın, o yerin qiymətini bilməliyik. Çünki o bizim şəhidlərimizin, qəhrəman oğullarımızın qanı hesabına biz qovuşmuşuq o torpaqlara. Allah dövlətimizi qorusun, Ali Baş Komandanımızı qorusun. Bugün Azərbaycan dövləti çox qüdrətlidir. Mən hava, deməli, aeroportdan gəlirdim. Bir dənə söz deyim sizə. Bizim aeroportda bilmədim hansı ölkədən gəlirdilər. Hava limanında bilmədim hansı ölkəni. Belə götürüb adam video çəkirdi. Belə de, rusca deyir, baxın deyir. 20 il bundan öncə gördüm Azərbaycana, baxın, görün, başqa millət idi özü də, rusca danışırdı. Görün, görün, görün dövlət necə. Və mən belə o içimdə o belə o qürur hissi, böyük bir qürur hissi yaşadım və bugün dünyanın hansı yerinə istəyirsən gedək, Azərbaycan adı gələndə hamı çox gözəl bizi tanıyır, bəli. Azərbaycan artıq böyük bir, ümumiyyətlə, gözəl bir tarix yaşayırıq. Və bu tarixin belə nəğmələr indi ürəkdən oxuya bilirik də, hə? Çünki əvvəllər nə qədər vətənpərvərlik nəğmələri ifa eləyəndə
torpaq işğal altındadır. Sən nə qədər oxusan da ürəyində o var, o sən ən azı o Birinci Qarabağ müharibəsində şəhidlərimizin ruhu, Allah onları da şəhidlərimizi, bütün şəhidlərimizi Allah ruhunu şad eləsin. Və siz görün, o sənətdən bu sənətə keçəndə öz kariyeranızı vətənpərvərlik nəğməsi ilə başlamışsınız. Bəli, mən əvvəl sənətin meyxanı olub və 2015-ci ildə başqa bir kanalların birində birinci yeri tutmuşam. Söz kəsərin yarışmasında birinci yeri tutmuşam, qalib olmuşam və həyat bizi salıb qürbətə. Atamız rəhmətə gedib, illərcə ailə yükü bizim üstümüzdə və yaxşı insanlar Allah Taala qarşımıza çıxardıb və heç kəsin dəstək olmadan, gücü olmadan o yaxşı insanların sayəsində mənəvi dəstəklə bacardığımız qədər gəlib çıxmışıq buralara və axırda da bir niyyətimiz olub, biz bu xalqı bayraq, mən özüm düşmanla üzbəüz qulluq eləmişəm, öz xidmətimdə bilirəm hərbi nədir, torpaq nədir, bayraq nədir və burada gələn bir gündən mən Müdafiə Nazirliyi tərəfindən Qarabağda konsert vermişəm 7 dənə rayonumuzda və sonra alınıb Xankəndi və Xankəndinə yazmışdım bu mahnını. Və xidmət edirəm o gündən mən heç bir rayon, heç bir kənd qoymamışam. Şəhid anaları, qazilər sevə-sevə mən onların qulluğundayım. Bir məsələyə toxunacağam. Bir məsələyə toxunacağam. Buna söyləməliyəm Nurlan. Biz o sorğunu hazırlayanda, əməkdaşlarımız hazırlayıblar sorğunu. Normaldır, yəni mahnınız böyük uğur qazanıb və özünüzdə neçə milyon baxışı var. Hər kəs var, mahnılar var ki, televiziyalar o mahnıları məşhur eləməyiblər. Məsələ, YouTube səhifəsində məşhur olublar. Biz onları... Xanım, sizə qurban, mənim mahnılarımı mən 300 dənə məktəb göstərirəm ki, orada birinci sinifdən oxuyurlar məktəbdə, birinci sinifdə partada, son zənglərdə və bütün təbirlər. Başqa bir şey deyəcəm sizə, başqa bir söz deyirəm. Bu gün sizi dəvət eləmişik ki, sizin mahnınız ən azından dəvət eləyiblər ki... Üzdən tanımamaqlığına görə mən bu sözü deyirəm ki, bizi Allah tanısın. Siz də, yox, bunu küsmək lazım deyil. Bəlkə belə bundan sonra daha tez-tez efirlərdə görəcəyik sizi. Bəzən gələn qonaqlar deyirlər ki, bəzən olur bu, son vaxtlar belə olur. Uzun illər televiziya sayəsində fəaliyyət göstəririk. Mənim işimdir bu. Bu mənim işimdir. Mənə başqa bir hekayə danışmaq istəyirlər bir də görürsən. Mənim işimdir bu. Mənə başqa hekayə danışmaq istəyir. Mən sizin rəhbərliyə təşəkkürlümü bildirirəm ki, bir də nə söz deyəcəm, icazə verin, fikrimi tamamlayın. Mənə başqa hekayə danışmaq istəyir ki, mənim yaradıcılığım çox məşhur idi. Necə olub siz məni tanımamışsınız? Və yaxud da ki, olur ki, tamaşaçılar məni çox gözəl tanıyırlar. Gündəmə, verilişdə olan nəsə də, indi burada hansı qonağı dəvət eləmişiksə, ona hörmətlə yanaşırıq, onunla uzatmıram söhbəti. Nədən? Həm onun qəlbini qırmaq istəmirəm. Çünki öz dünyası var və hər kəs öz dünyasının şahıdır. Ona görə onun mən qəlbinə toxuma bilmərəm. O özünü, bəlkə doğrudan da o yerdə hiss edir ki, oradadır. Allah bilir kimi hara, kimi ara. Bəli, bəli, Allah sizi qorusun. Bəli, Allah bilir kimi yolunu açır və Allahın qisməti qədəri var. Yəni, ona heç kim bəndə qarışa bilməz. Və sizi burada bu sorğunu ona görə təqdim eləməmiş ki, narahat olmayın. Biz indi davam edirik, hörmət tamaşaçılar. Əli bəy, buyurun səhnəyə. Qaşqabağın gözəldi, al yanağın gözəldi. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldi. Şirin ol ya ki, acı qal, hər sayağın gözəldi. Gel yüreğimin parası, ağrın alım qadası. Gel yüreğimin parası, bilən az olmaz axı, zalımın balası. Müzik
qabağın gözəldi, al yanağın gözəldi. Şirin ol ya ki acı qal hər sayağın gözəldi. Şirin ol ya ki acı qal hər sayağın gözəldi. Kaş kabağın gözeldi, al yanağın gözeldi. Kaş kabağın gözeldi, al yanağın gözeldi. Şirin ol ya ki acı kal her sayağın gözeldi. Şirin ol ya ki acı kal her sayağın gözeldi. Gel yüreğimin parası, ağrın alım qadası. Gel yüreğimin parası, bilər naz olmaz axı, zalımın balası. Qaş qabağın gözəldi, al yanağın gözəldi. Qaş qabağın gözəldi, al yanağın gözəldi. Şirin ol ya ki acı qal hər sayağın gözəldi. Şirin ol ya ki acı qal hər sayağın gözəldi.
Təşəkkür edirik Səid, çox sağ ol. Çox sağ ol. Hörmət tamaşaçılar, mən istərdim ki, sponsorumuz haqqında danışınma. Sponsorumuz isə Kontaktom-dur. Kontaktom bilirsiniz ki, bayramlarla əlaqəli olaraq çox gözəl kampaniyalara start verib və həmin o kampaniyalar haqqında sizə zaman xəbər veririk və yanvarın 14-ünə də kontakta gedin və nağd alışı 50% də endirimlərdən faydalanan hissəli alışda ilkin ödənişsiz olmaqla smartfon və notebooklara 12% smart tele saatlar və qulaqlıqlara 18% televizorlar, məişət texnikası, ev tekstili, qabqacaq 18% mebellər 24% və komissiyasız təklif var. Ətraflı ulduz 60-60-a və kontakt.az saytına müraciət edə bilərsiniz. Afşaron Ticaret Mərkəzi isə evə nəsə lazımdırsa, qəti özünüzü yormayın. Afşaron Ticaret Mərkəzinə gedin və tekstildən tikinti materiallarına, ofis mebellərinə, ev bağ mebellərinə, xırdavatdan elektronikaya qədər sizə lazım olacaq hər şey inanılmaz qiymətlərlə buradan əldə edə bilərsiniz. Afşaron Ticaret Mərkəzi evin içinə əşya şüarı da belədir. Ünvan Lifatan dairəsinin yanındadır. Xocasən yolu 57 ünvanındadır. Veta çay isə keyfiyyət həm də büdcəyə qənaət etməlidir. Bunu söyləyir digər çay qutuları. Vetadan uzun olsa da, Veta çayı daha ağır gəlir. Ağır çəki qutuda boydan qat-qat sərfəlidir. Çay alanda mütləq çəkiyə baxın. Veta çayı qutuya yox, çəkiyə baxmanızı tövsiyə edir. Reproduktiv sağlamlıq mərkəzi və uzman doktor Öndər Tolun bacı sonsuzluqdan əziyyət çəkirsinizsə, uzun illər övlad sahibi olmaq istəyirsinizsə, mütləq Öndər Tolun bacıya müraciət edin və Öndər bəy ayın 21-i inşallah gözəl Gəncə şəhərimizdə burdan salamlayırıq və Gəncə şəhərində xəstələri qəbul edəcək. Müraciət edin 051-970-4050 nömrəsi isə əlaqə nömrəsidir. Və mən istərdim indi bilirsiniz ki, cinayət filminin təqdimatını burada etdik. Növbəti imza günündən maraqlı görüntülər var. İzləyək. Artıq kinoteatrlardan kənarda da cinatı sözünü işlədəndə ilk yada düşən elə cinatı filmi olur. Bu, əvəz yerə deyil, çünki cinatı filmi uşaqdan böyük hər kəsin sevərək izlədiyi bir filmdir. Bu gün də gəlmişik növbəti imza gününə. Baxaq görə imzada nələr yaşanacaq. Filmdə mənim xarakterimdə, obrazımda belə qaşlar var. Baxın, qızların xoşuna gəlib, hamısı imza gününə görüşə o cür gəliblər. İlk dəfədir belə bir hadisənə. Və ilk dəfədir ki, belə qaşlı obrazı. Olur. Ümumiyyətlə, ilk dəfədir ki, bu janrda film olur və ilk dəfədir ki, bu janrda film bu qədər sevilir. Zallar dop dolu, görüntülərə baxırıq, ürəyimiz açılır, yeni ideyalar doğulur, yeni filmə də yollar açılır tamaşaçıların sayəsində. Maşallah olsun ki, yaxşı göstəricilərdir. Bəli, sizin filmdə adınız necə idi? Əl-Əşrəfdür, Əl-Əşrəf. Dilara xanım adı necə? O, Dilara xanımın adı o qədər qəlizadlı ki, Allah. Deyir, mən tarix nədir, yarıya qədər oxumuşam, amma onun adına bir şey başacaq mən. Normalda ad xilafədir, amma müşfiqcə xilafə. Mən o ləhsənə deyirim, qıza xilafə. O ləhsənə deyirim, ona xilafə çıxırdı. Çox yaxşıdır, artıq bir aydan çoxdur film gedir, tamaşaçılarımızdan çox razıyıq. Gəncə imzasından sonra bizə müraciətlər olur ki, bəs başqa hansı rayonlara gələcək cinatı filmi? Naxçıvanda planlaşdırırıq, amma Naxçıvandan qabaq bizim bir Özbəkistan səfərimiz var. Oradakı azərbaycanlılar bizdən filmi istəyirlər ki, biz orada gedək, azərbaycanlılar üçün filmi nümayiş elətdirək. Əgər yaxşı olsa, üzümüzə xoş baxsalar, başqa qonşu dövlətlərdə yaşayan azərbaycanlılar üçün də belə bir qalalar təşkil edəcəyik. Filmə baxdıq, əyləndi, indisə geçəyin tamaşaçı rəylərinə. Görəsən, tamaşaçıların filmlə bağlı təəssüratı nədir? Xoşunuza gəldi, çox gözəl. Xoşuma gəldi. Hə. Ən çox xoşuma gələn səhnə hansı? Ən axırıncı səhnə ilə. Ən çox güldüyüm televizə səhnəsi idi. De, özüm ölüm boşanacağım. Sən öl boşanacağım. Mən ölmüşəm də, onsuz da. Baxış reytinglərində birinciliyi əldən verməyən cinatı filminin növbəti imza günündən bu qədər. Filmə bol kassa və uğurlar arzu edirik. Hörmətli tamaşaçılar, bir daim Karım Parizi təbrik edirəm. Davamlı olsun uğurlarınız və təbii ki, bütün yaradıcı heyəti. Biz artıq yavaş-yavaş bitirmək üzrə. Sonda isə Nurlan Sinifanızı da təbii ki, yenə də bir vətənpərvərlik nəğməsini eşidəcəyik. Nurlan Ordubadlı, sizə belə deyək də, Ordubad rayonundanım. Naxçıvanın 7 rayonu var, mən Ordubad rayonundanam. Allah rəhmət eləsin, Ulu Öndər, Heydər babamız deyib. Azərbaycan, Ordubad Azərbaycan incisidir. Ordubad Azərbaycan incisidir. Naxçıvanda hər yerdə var bu söz. Biz də oradan gəlmişik, yetişmişik. Ordubadlılar salamlayırıq.
Eşk olsun onlara. Salamlı onların da mənə dəstəyi az olmayıb. Allah qorusun. Bizim ordu batdan. Anamız da izləyir bizi hal-hazırda. Anamız da izləyir sizi özü də çox istəyir. Salamlıyorum sizi. Çox istəyir mənim. Allah sizi olsun. Təşəkkür edirəm sizə. Çox sağ olun. Var olasın. Allah ömrünüz uzun eləsin. İsminizi eşitdim. Çox nəvayətdir ismi. Bəli, nəvayət. Nəvayət. İlk dəfə də eşidirəm. Allah can sağlığı versin. Allah qorusun bütün anaları və sizin efir vasitəsilə istəyirəm bir daha çatdırım. Allah qoysa ayın 10-u Naxçıvanda Heydər Əliyev sarayında bizim konsertimizdir inşallah. Naxçıvanlıları salamlayıram. Allahın köməkliyi ilə inşallah görüşərik konsertdə. İnşallah. Allah qorusun bizim xalqımızı. Allah var eləsin. Ali, sizə necə nə gözlənilir? Konsert olacaq mı yoxsa necə? Vallahi bizim inşallah Fitr bayramında Türkiyədə Çinarə Mələkzadə xanımla bərabər Çinarə xanımla konsertimiz olacaq, bəli. Efir, konsertdən öncə efirə də gəlsəz çox yaxşı olar, çünki Çinarə xanımın falları. Bəli, Çinarə xanımın özünə, xanımlığına, sənətinə böyük hörmətim var. Və işbirliyimiz də olacaq inşallah. İnşallah. Nə gözəl bəli, uğurlar arzulayırıq sizə. Sarı, sağ olun. Nə qədər buradasan hələ? Nə vaxt qayıdacaqsan İsrailə? Elə sabah uca qayıtmalıyam. Qayıdırsan? Yolun açıq olsun, sağ salamat gedəsən. Buradan bütün İsraildə bizim verişlər həddindən artıq çox izləyirlər. Səni bilirsən də çox sevirlər bilirəm, deyə. Bilirəm, bilirəm. Çox təşəkkür edirəm. Heç vaxt unutmaram. Bir tamaşaçı mənə İsraildən zəng vurdular, əlaqə yaratdılar, dostlarımız vardı. Dedi, həyat yoldaşı danışırdı həmin o xanımın. Dedi ki, mənim yoldaşımın gözləri görmür. Çox təsirlənmişəm o sözdən. Mənim yoldaşımın gözləri görmür. Amma hər dəfə sənin gülməyin gələndə o xoşbəxt olur. Sənin gülməyi eşidəndə xoşbəxt olur. Belə tamaşaçılarımız da var. Bizim təbəssümümüz hamı sənin gülüşünü sevir. Çox təşəkkür edirəm. Var olasınız. Əsas insanın ürəyinin nuru sönməsin, qəlbinin nuru sönməsin. O qədər gözü görən ürəyinin nuru, ruhunu görməyən insanlar tanıyıram ki. Və mən istərdim ki, bizim dəyərli musiqiçilər təşəkkürümü bildirim. Çox sağ olun ki, gəldiniz bugün. Və növbəti verilişlərdə təbii ki, sizdən gözəl bir bugün biz verilişi mən indi zor çox çətin oldu idarə etmək. Qonaqlarımız da, tamaşaçılar da üzrlü hesab eləsinlər. Və hörmətli tamaşaçılar, sonda isə mənim təşəkkürüm təbii ki, verilişə hazırlaşanda bizə hazırlayan insanlar var. Mənim əzizim Sura Hüseyin, makyaja görə təşəkkür edirəm Suram sənə. Bugün verilişə bərabər hazırlaşdıq və sənin imzan, Sura Hüseyin imzası çox seçilir, çox fərqlənir, səni çox-çox istəyirəm, çox dəyərlisən. Bilirəm ki, ətrafında bütün insanlar eyni fikirdədirlər və uzun saç kamiləmizə saça görə təşəkkür edirəm. Nurlan, sizin ipanızla bitiririk verilişi. Buyurun. Başüstə. Sığmayan şöhretim var, şanım var. Uzak uzak ellerde adım varım, banım var. Kaslanlara sığmayan şöhretim var, şanım var. Kahramanlar içimde nece kahramanım var. Kahramanlar içimde nece kahramanım var. Sana şirin babacım, Rabiyem çoluğum. Azerbaycan oluyam, Azerbaycan oluyam. Mən bu elin oluyam, Azerbaycan oluyam. Təbiyyətim belədir, toy bayram həvəsliyəm.
Biz sonda İDEA'ya da təşəkkürümüzü bildiririk. İDEA'nın bilirsiniz görmə tamaşaçılar 150-dən çox çeşidi var. Və belə təşəkkürlər İDEA'ya, çox sağ olsunlar. Və yeni kolleksiyada da göndəriblər bizə. Bizim qonaqlarımıza da hədiyələri var təbii ki. Və tamaşaçılar, biz sizinlə bugünlük sağlaşırıq. Sağ olun, salamat qalın.